Göygöl rayon sakini 25 yaşlı Hüseyin Oruclu köşkü kəndində minik maşını qaçırıb, sonra isə tanışıb. Malik Muradlı ilə əlbir olaraq Yeni Qızılca kəndindəki şəxsi təsərrüfatların birindən 55 baş qoyun oğurlayıb. Göygöl rayon polis şöbəsinin istintaq qrupunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 185.1-ci maddəsi ilə talama faktı olmadan qanunsuz avtomobili ələ keçirərək qaçırılması faktı ilə başlanmış cinayət işi üzrə iş üzrə təqsirləndirilən şəxs qismində Oruclu Hüseyin Gürzaloğlu cəlb edilmiş. Gənclər daha sonra Hacıməli kəndində başqa bir şəxsin iki danasını da oğurlayıb, onu tanışları olan başqa bir şəxsə satmağa nail olublar. O da sonra yolda gedən də türlərdə. Mənə dedilər ki, elə gəl sağa satan, dəyə orada şübhələnməsinlər. Mən də ona görə razılaşdım. 3000 manata kimi pulum çıxdı. Dəfələrlə yaxınlaşdım, dedim, yalvardılar, əlimə düşdülər. 2 gün bundan qabaq, tutulmamışdan qabaq bir gün. Axşamı getdim, dedim ki, gəlin gedən təslim olan, bunun bir dənə kiçik qardaşı var, qoymadı, dedi, yox, getməyin, onu bıraxacaqlar, ağaracaqlar, ona görə də məcburu məni qoymadılar ki, gələn məsələ deyilmiş. Polis uğurlanmış heyvanları sahiblərinə qaytarmağa nail olub, aşkar edilmiş faktlarla bağlı istintaq əməliyyat tədbirləri davam etdirilir. Cəbri Məmmədov, İlham Əhmədzadə, Səs TV, Göygöl.